Ötən gün Yuxarı Qarabağ kanalının Bərdə rayonunun ərazisindən keçən hissəsində 8 metr uzunluğunda uçan bənd artıq tam bərpa olunub. Hazırda ərazidə texnikalar vasitəsilə sahil bərkitmə işləri davam etdirilir. Bəndin yarılması nəticəsində rayonun Qaraqoyunlu kəndində 35 fərdi yaşayış evinin zirzəmi və 10 hektar həyətyani torpaq sahəsi, 60 hektar pambıq, 10 hektar lobya sahəsi, həmçinin kənd qəbristanlığında yerləşən 50 qəbri su basıb, 2000 ədəd ot bağlaması, 15 ton taxıl, 2000 inək suyun altında qalıb. 8 ton taxılım suyun içindədir. Haradasa bir 50-60 dənə tüyüxtücəmiz qırılıbdır. Malımız da elə bir polislər gəlib çıxardıqdı. Evə də ziyandı, üç otağımız elə para-para olubdu. Badvala dolub su, paralanıb. Bizim bu evin zirzəmisi suyun içində idi. Yəni onun köməkliyi olundu. Sonra təsərrüfata ziyan dəydi. Mal ziyan dəydi. Təsərrüfatımıza bu yəni taxıl yığmışdıq, yəni qış hazırlığı. Mal heyvana biraz ziyan dəydi. Bəli, bəli, çox evlə demək olar ki, bərbad haldaydı. İnşallah indi lazım olan tədbirlərdə görünür. Torpaq bənd bərpa edildiyindən kənd sel sularından azad olub. Hazırda kənd ərazisində sel sularının törətdiyi fəsadların aradan qaldırılması istiqamətində işlər aparılır. Biz kanalın suyunu yenidən əvvəlki səviyyəyə qaldırmaq göstərişləri vermişik. Yəni uzağı bir sutkuya kanal tam öz əvvəlki məcrasında, əvvəlki sərfində axacaqdır. Qeyd edək ki, yaradılan Fövqəladə Hallar Komissiyası dəymiş deyən araşdırır. Emin Babayev, Fidan Səfər, Space Xəbər, Bərdə.